Halkımızın ağır günü olduğu için kütləvi şəkildə qardaşlarımız, analarımız, bacılarımız qırıldığına görə bizim birinci Azərbaycan vətəndaşı olmağımıza görə, ikincisi müsəlman olduğumuza görə onların xatirəsini bu günləri yad eləmək bizə vacibdir və onların xatirəsini Fatihə surəsi ilə yad eləyəyün, sonra onların ruhuna bir Qur'an təfsiri hədiyə eləyəyün ki, ruhları bu günlərə Allah Taala'nın əmri ilə şad olsun inşallah. Allahümmə salli ala Muhammedin və ali Muhammed. Allahümmə xirli müminin vəl müminat. El ehya'u minhum vəl əmvat. Tabi Allahümmə beynena və beynəhum bil xeyrat. İnneke mucibu d-da'vat. İnneke ala kulli şeyin qadir. İcabeti cedir. Rahim Allahü men qara'a fatiha ma'as salavat. اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. الرحمن الرحيم مالك يوم الدين. إياك نعبد وإياك نستعين. اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد. صلوات اللهم صل على محمد وآل محمد.